2024-cü il Jeep Wrangler 2 motor. Avtomobil 36.400 yol gedib, 43.500 dirhəmdən auksionda satışdadır. 2024-dür, zədəsi deməli də qapı. Bir də bura подножка zədə iləndir. Bu qapı təmir olunacaq. Bu qapı dəyişiləcək. Və arxa крыло. Da belə bir zədəsi var. Deməli. Əlavə bir zədə yoxdur. Açarsız girişdir, кожа salondur. Rulun airbag atıb, böyük monitordur. Şitin airbag atıb, bu burada кусок çıxarıb təzəsi ilə əvəz olunur. Yəni ona görə bütün şit sökülmür. Kimə maraqlı olsa buyursun, yazsın. VIN nömrəsini də yoxlaya bilərsiniz. 2024-ün Wranglerin, yəni 22 qiymətini ala bilərik. Kimə maraqlı olsa buyursun, yazsın.